بسم الله الرحمن الرحيم. قال رسول الله صلى الله عليه وآله, Allahın peyğəmbəri buyurmuşdur. Ləmmə, o zaman ki usriya qaldırıldım mən, yəni aparıldım mən. Bir usriya bir mən apardılar yəni. Elə səmay göyə. Hazreti Rasulullah sallallahu aleyhi ve sellem 120 dəfə mirazda oldu. Avhallah iləyyə, Allah mənə vəhy elədi orada göy aləmində. Ya Muhammed, inni ittala'tu iləl arz, mən baxdım yerə, ittala'tan bir baxmağla. Fəxtartuka minha, səni seçdim. Fəcəaltuka nəbiyyə, səni nəbi qərar verdim. Peyğəmbər sallallahu aleyhi ve sellem risalətdən qabaq nəbi idi. Hənif dininin davamçısı idi, 40 yaşından qabaq. Həmişə peyğəmbər. Nəinki 40 yaşında peyğəmbər. 40 yaşında risaləti heç. Bu araşdırma olmaz. Sonra deyil, ittala'tu thumma, sonra ittala'tu thaniyə, ikinci də baxdım yerə. Fəxtartu minha aliyyə, Ali Aleyhisselamı seçdim. Fəcəaltuhu vasiyyəkə və xəlifətəkə. Sənin vəsin qərar verdim onu, vəsiyyət sən onu edəcəksən vəsiyyət. Və xəlifə, davamca gedən. Sənin yolu davam edəcək. Xəlif, xəlif sözündən, arxada gedən. Və zavcı ibnətik, və sənin qızılın zavcıdır yoldaşı. Və əbə zürriyyətik, sənin nəslinin atasıdır. Və şəqaqtu ləhu ismən min əsmai, yırtdım belə deyək. Öz adımdan onun üçün bir at. Fə ənəl əla, əla mənəm və huvə Ali, o da Ali idi. Və cəaltu Fatımətə vəl-Həsənə vəl-Hüseynə min nurikuma. Və qərar verdim, yarattım Fatıməni və Həsən və Hüseyni sizin ikinizin nurundan. Thümmə ərabtu vilayətəhum, sonra təqdim etdim onların vilayətin, beş kimsənin vilayətin, ələl mələikə, mələklərə. Fəmən qəbiləhə, hər kəs onu qəbullədi, o vilayəti, qanu indi minəl müqarrabin, o oldu mənim yanımda yaxınlardan, yaxınlaşmışlardan bu qarrab. Ya Muhammed sallallahu aleyhi ve sellem. Ey Muhammed, etuhibbu entarahum, istəyirsən onları görəsən? Fəquldu naam, bəli görmək istəyirəm. Göydə mirazdır. Qala irfa ra'sak, qaldır başını. Farafa'tu ra'si, qaldırdım başımı. Fa idan kafil gördüm anvaru aliyin ve Fatimata ve Hasan ve Hüseyin. وعلي ابن الحسين ومحمد ابن علي وجعفر ابن محمد وموسى ابن جعفر وعلي ابن موسى ومحمد ابن علي وعلي ابن محمد والحسن ابن علي والقائم في وسطهم قلائم هم نعطلين جردهم ortada da قائم idi قائم علي محمد كأنه كوكب دري وقت çok parıldı yani bir şey parıldayan ulduz gibi كوكب دري فقلت يا ربي من هؤلاء dedim bunlar kimlerdi Biləndə də soruşmaq olar bunlar kimlərdir, heç bir şey qalır, mərifətmə artır. Qalə həuləy əl-əyimmə, bunlar imamlardır. Və hədəl qayim, və bu da qayimdir ortada olan. Əl-ləzi yəxillü həlali, o qayim ki, halalımı halal eləyəcək. Və yuharrimu harami, bəs məlumdur ki, halal haram olacaq, haram da halal olacaq. Bu gələcək, düzəldəcək, yerinə qoyacaq hər şey. Və bihi əntəqimu min əqdayı, bunun vasitəsilə intiqam alacağım, intiqam alacağım düşmənlərimdən. O bir hədis. Qali Rasulullah sallallahu aleyhi ve sellem Peyğəmbər buyurdu və qəd nəzəllət hadihil ayə. Bir halda ki, bu ayə artıq nazil olmuşdur. Hansı ayə? İnnəmə yuridullahu li yudhiba ankum ar-rijsə əhləl beyt və yudahirəkum tatxira. Biz siz əhləl beyti paşa buyurduk. Fə qali, ya Ali, hadihil ayə nəzəllət fiyk. Ya Ali, sənin barını bu ayə nazil olub. Və fi sıbdayk. Sənin nəvələrin, oğlanların və nəvələrin var. Və əyimət min bulbuldik, sənin balaların olan imamlara nazil olur. Fəqalə ya Rasulallah, aləlisən buyurdu ya Rasulallah, və kəmil əyimməh min ba'dik. Sənin nəsul imamlar necə nədir? Qalə əntə ya Ali, birinci sənsən ya Ali, thümmə ibnəkə, sonra sənin iki dən oğlun Əl-Həsən və Əl-Hüseyn, və ba'da Əl-Hüseyn Aliyyun ibnuhu, sənindən sonra bir dədə Ali gələcək. Və ba'da Ali Muhammed ibnuhu, onun oğlu Muhammed, ba'da Muhammed Cafer ibnuhu, və ba'da Cafer Musa ibnuhu, sonra Musa və ba'da Musa Aliyyun ibnuhu. Ondan sonra Musa'nın sonra bir dədə Ali gələcək, və ba'da Ali Muhammed ibnuhu, bir dədə Muhammed gələcək, o Ali'dən sonra, və ba'da Muhammed Aliyyun ibnuhu, və ba'da Ali'nin Al-Hasan ibnuhu, və ba'da Al-Hasan Al-Hüccət, Al-Hüccət, Hüccət gələcək, min vüldir Al-Hasan. Həkədə vəcəttü əsmaihim, əsamihim. Mən belə görmüşəm olan adların, Peyğəmbər deyir, Mirajda belə görmüşəm olan adların, məktubu alə əsaqil arş, arşın gövdəsində. Fəsəəldullaha ən zəlikə, soruşdum, bu yazı barəsində Allah mənə buyurdu, ya Muhammed, humul əyimmə ba'dək,
Bunlar səndən sonra gələn imamlardır. Mutahharun, paklanmışlar, masumun, qorunmuşlar, ismət yəni qorunmaq. Və əqdəuhum məl'unun. Və düşmənləri də bunların hamısının məl'undir. Və başqa rivayət və Allahın Peyğəmbəri buyurub, sallallahu aleyhi və səlləm, sətəftəriqü, ayrılacaq ümməti mənim ümmətim, ələ fələf və səbəinə firqə. Deyilə bu rivayət zəifdir, yalandan da aşırlar. 73 firqə ayrılacaq. Firqə minhə naciyə, onların bir dəstəsi nicat tapır. Vəlbəqun halikun, qalanları həlak olacaqlar. Və nəcun, nicat tapanlar o kəslərdir ki, əlləzinə yətəməssəkunə bi vilayətikum, sizin vilayətüzə, vilayətüzdən yapışanlardır, nicat tapanlar. Və yəqtəbisunə min ilmikum, və sizin elmimizdən götürənlərdir, sizin elmimizi oxuyurlar. Nə olsun, sufi də deyib bizə əhl-i beytdən deyib, amma elm əhl-i beytdən deyib, sizin elmləri zor yənilər. Və la yəməlunə bi rəyihim, öz rəylərinə əməl eləmirlər, rəylərinə. Fəuləyka ma aleyhim min səbil. Quran deyir ki, bunlara yol yoxdur, yəni cəhənnəm yolu yoxdur. Bunlara heç bir danlaq yoxdur, bunlar haqq yollarlar. Fəsəəltuhu an ləimməti aleyhim səhəm soruşdum ümumlar haqqında. Allah Rasulü buyurdu, in ifnə əşərə ədədə nüqabay bən İsrail. Bən İsrailin nüqabayın ədədi qədər, 12 nəfərdir. Sonra şeyh aşağıda yazır, əqulu, əqulu yəni mən deyirəm, yazır öz fikrindir. Və əhadith bi zəlikə kəfirə min tariqil əmmə vəl xassə. Həm ammələrin, yəni sünnələrin, həm xəstələrin, yəni şiyələrin hədisləri çoxdur bu barədə, çox-çoxdur. Və fihə nəssun sarih, orada nəssi sarih var, yəni əməlli başlayıb adlarını çəkir, nəssi sarih, ələl əyimmə imamlar üçün, imamlara. Və alə ədədi himətdə rəqəmlərin, orada nəssi sarih, rəqəmlərdə nəssi sarih var, adlarının nəssi sarih var, və alə mucizədihim, olan möcüzələrdə qeyd olunur kitablarda. Və ədillətul əqliyyətul və nəqliyyə. Və nəqli və əqli dəlillər fi zəlikə kəfirə çoxdur bu barədə. Və nususu alə vuku'u qeybəti thəni əşər. Və 12-ci imamın qeybətinin nəsləri, rivayətləri aleyhimussalam çoxdur, vaqi olur. Thümmə xurucuhu, sonra onun xurucu və zuhurhu və zuhuri eyzən kəfirətun minət tariqeyn. İki yolda səhihdir. Yəni, həm sünnilərdə var, həm şeylərdə var, müxalifələr həm şeylərdə var. Və qəd zəkarnən fi kitabı İthbatil Hudat. Biz İspat-ı Hudat kitabında zikr eləmişik bir nusus o rivayətlərə və möcüzələri. Əkthər min 20,000 hədis, 20 min hədistən çox fil nusus nəslərdə aləl-əyməti aləl-nəbi və aləl-əymə. Bəli, bu rivayətlər çoxdur və möcüzə deyim və olan möcüzələr də var. Əmmə və xəstə tərqiyyəm. Əl-müqəttimə əs-sabiə fil mi'ad, mi'ad barəsində. Qaləs-sadiq aleyhissalam. İnnehu yamutu ahlul ard hatta la yabqa ahad. Bütün yer ahli öləcək, heç birisi qalmayacaq. Thumma yamutu ahlus sama, sonra öləcək göy ahli hatta la yabqa ahad. Heç bir kəs qalmayacaq göydə. Fəyəqulu, yəni məhv olacaq, edam olacaq, yoxa çıxacaq. Fəyəqulu Allah, Allah onda deyəcək, tək öz özünə deyəcək Allah. Eynəlləzîne kânû yad'ûnâ ma'î. Dillər ki, əhl-i beyt aleyhissalam olmayacaq, orada istisnadır. Belə deyilər, 14 məsul. Eynəlləzîne kânû yad'ûnâ ma'î şəriqa. Hamı o kəslər ki, mənim baxım şəriq qərar verirlər. Eynəlləzîne kânû yad'ûnâ ma'î iləhən axar. Hamı o kəslər ki, deyirlər, məndən başqa bir tanrı var. Bunlar savurum var. Hamı olar. İkinci hadis, İmam Səccad aleyhissalam buyurur, Əl-əcəb kullul əcəb, çox təəccüblü, çox təəccüblüdür ki, limən ənkərəl maud, o kəs ki, ölümü inkar edir. Və huvə yara mən yamud kulli yomin və leylə. Bir halda ki, o, hər gün, hər gecə ölənləri görür, ölən insanları görür. Vəl-əcəb kullul əcəb, çox təəccüblüdür ki, limən, o kəs ki, inkar edir, ənkərəl nəşqətəl uxra, ikinci dəvə dirilməyi inkar edir. وَهُوَ يَرَى النَّشْأَةَ الْأُولَى Bir halda ki, o birinci nəşəni, birinci yaratılışı görür, uşaq dünyaya gəlir, o görür, o birisini inkar edir. Təəccüb olsun deyim buna. İmam Sadiq Rəsəm buyurur, soruşurlar İmam Sadiq Rəsəm ənil məyyiti, meyyit haqqında, ölü haqqında. Həl yobla cəsəddüf, onun bədəni çürüyür mi? İmam Aleyhisselam buyurur, naam, bəli. Hətta la yabqa la ləhm və la azm. Hətta onun nə əti qalır, nə sümüyü qalır. İllə tıynətuhu ləti xuliqə minhə. Yalnız onun tıynəti balçığı qalır ki, ondan yaranmışdı. Yalnız olar. Və innəhə la təbla, o heç vaxt çürümür. Təbqa fil qəbr, qəbdə qalır müstədirətən, fırrana fırrana. Hərəkətdə deyil. Hətta yuxlaqo minhə kəmə xuliqə əvvələ marrə. Tan ki, qiyamət günü ondan yaradılır tezdən bir də bədən. Necə ki, əvvəl bu dünyada yaradılmışdı. Alimlərdir, sübut eləbini kafir alimlər.
insanın hüzərləri yer üzündə qalır. Yəni qəbrin altında qalır, qəbr heç vaxt məhv olmurlar. Soruşuldu Allahın Rəsulu sallallahu alayhi və alihi: "Yevma nahşurul muttaqina ilər rahmani vafda." O zaman ki biz təqvalları Rəhman Allaha tərəf vafda cəmiyyətlə. Allahın Rəsulu buyurur: "Nahum yaxrucuna min quburihim." Onlar qəbirlərdən çıxacaqlar. "Və mələikatu təstəqbiluhum." Mələklər onları qarşılayacaqlar. "Binugin min nugil izzi." İzzət dəvələri ilə belə bir şey. "Atiru bihim ilə məhşar." Məhşara gətirəcək onları. "Hatta yəndahu ilə babil cənnətə." Onlar gətirəcək o dəvələrin üstündə, izzət dəvələrin üstündə cənnətin qapılarına, qapısına. "Və yaxtəsiluna min aynil həyati." Onlar orada dirilik suyundan qusul alacaqlar. Dirilik suyu. "Və la yəmutuna bələ." Heç vaxtlar ölməyəcəklər orada. Cəhənnəmdə ölmək var, ölüb dirilmək, amma cənnətdə yoxdur. Təsuquhumul mələkə ilə cənnət. Sonra da mələklər oraya ötürürlər cənnətə. Qalə Aliyyun aleyhissalam. İmam aleyhissalam buyurdu. Zəkandı yəvmül qiyamə. O zaman ki, qiyamət günü oldu. Bəğatallahun nasə. Allah insanları dirildəcək. Min xüfərihim. Qəbirlərindən fisaidin vahid bir torbağdan. Fəyəzdihimuna. Ola birbirlə toqquşacaqlar. Və yəkfuru araquhum. Tərləri çox olacaq. Yəni tərləyəcəklər. Əzəyətli olacaqlar. Və təşdəddu. Ənfasuhum, nəfəsləri şiddətlənəcək, tez-tez nəfəs alacaqlar. Fəyəqulullah, Allah belə buyuracaq. Ənəl həkim, ənəl həkəmul ədil, mənəm ən böyük qazi və ən ədalət qazi. Əlləzi la yəcurul yom, bugün heç vaxt zülüm eləməyəcək, yalnız bugün zülüm olmayacaq. Axuda da'if minəl qabiyyə bi haqqihi, zəifin haqqını alacaq qəvidən, güclüdən. Və li sahibil məzləmə, o kəsinin ki, məzləməsi var, bil məzləmə bil qisasi minəl həsənat və səyyiat. O kəsin kimizə boynu haqqı var, onun ki, kimizə boynu haqqı var, savabından verəcəm ona, haqq sahibi. Və yaxud savabı yoxsa onun haqq sahibinin günahından verəcəm ona, kim ki, onu incidir. Onun günahını çox olacaq. Və ufibu aləl hibad. Sonra deyir, Ali, qal Ali ibn Hüseyin ələs-salam. Deyir, yudrahu anil muslimi min səyyiatihi bi qadri ma lahu alil kafir fəyuadzabul kafir ma azabihi bi kufrihi bi qadri ma lil muslim min məzlimətihi. Deyir, götürüləcək müsəlmandan onun günahlarından o qədər ki ma lahu alil kafir, kafirin onun adı haqqı vardır kafirin boynunda, kafir onun malını alıb axı nağdır. Və həmçinin kafir əzab görəcək öz azabı ilə baxam, öz küfrü ilə baxam, o qədər ki müsəlmana zülm eləyib, onun əlavə üstəri nədir? Əzabı nədir? Çox olacaq. Sonra bir hədisdə də var, inna abdanal anbiya vel avsiya la tubla. Peyğəmbərlərin və vəsilərin, imamların bədənləri çürməz. Belə bir hədis var. Bir hədisdə də var, inna Allaha yaudu subhanahu ba'da fana'i dunya vahdahu la şey'a ma'ahu kama kana qabl ibtidaiha. Qəzəlikə yəkunu bağda fənaə, ləkin ən subhanahu dəbbaraha bi lütfihi. İmam Sadiq ələsəmdən soruşurlar, əyə bilə şeyin minə ruh, insanın ruhu çürüyərmi? Bağda xurucihi, ən qalibihi, qalibdən çıxandan sonra, yəni bədəndən çıxandan sonra. Əm huvə bağın, ya qalacaq o ruh, çürüməyəcək. İmam ələsəlam buyurur, İmam Sadiq ələsəlam, bəl huvə bağın, o qalacaq ruh, ilə vaxtı nünfəqü fi sultə, qiyamətdə üfürülənə qədər, sur çalınana qədər, yəni ruh çürünməz. Fa indi dəli kitab türlü əşya, həmin zaman əşyalar batılı olar, yəni məhv olar, edam olar və tufna, fani olar. Fəla hissə yabqa, bir his qalmayacaq. Və lə məhsusə, məhsus olunan bir şey qalmayacaq, hamısı edam olacaq. Fümmə uaid ütlü əşya, sonra əşyalar tezdən qayıdacaq. Necə telefon söndürür, tezdən yandırır, ruh tezdən qayıdır, həmin şey. Kəmə bədəaha, müdəbbir o. Necə ki, o müdəbbiri tədbirçisi olaraq başlamışdı, tezdən kəndi qaytaracaq hamısı yedir. Və dəlik 400 sənə, 400 il olacaq o. Həm də edam 400 il olacaq. Yəni, həm edam məsələsi 400 il olacaq. Və yusbət fiha əl-xalq və dəlikə bir nəfxətəyin. İki dənə nəfxətəyin, iki dənə sur arasında bir dənə surda hamısı məhv olacaq, öbürsü surda diriləcək hamısı tezdən. Bu iki dənə nəfxətəyinin surun arasında 400 il yenəcək, kesəcək, 400 il davam edəcək.